eviniz tikilsin. Birinci elden tikinti materyalları perakende satışla Apşeron'da. Tahta, kafe, dam örtüyü, semet, boru ve daha çokunu ilk elden alın. Tercihinize azaldı. Apşeron Ticaret Merkezi, Ünvan, Hükmeten Dairesi'nin yanı. Erşan'da pazar, Kazertepe'de, Efire kayıdır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler. Edir her şeyin en güzelini. Sizlere gülüşüp bahşederiz biz. Sizin karşınızda komedi kana. Edir'e gayrıdır komedi kana. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Merkezi alışverişe yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan büyücü vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı oturtsun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Predo Baby həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Xüsusi sponsorumuz Bizon'dur. Bizon Pink seriyası hanımlar üçün xüsusi olarak hazırlanmış içkidir. Bizon Pink sadece bir içki değil, kadınlara özlerini əzizləmək ve daxili gözelliklerini qeyd etmək imkanı verir. Xüsusi sponsorumuz Master Tools'dur. Ramazan ayı münasibətilə 15% endirim kampanyasına start verildi. İtalyanın məşhur dekoratif boya markası olan Antica Signoria artıq Azərbaycanda. Antica Signoria boyaları 50 ilə yaxındır ki, dünya bazarında öz sözünü demiş İtalyanın premium boya markasıdır. Premium boyalarımızla mənzilləriniz və bağ evlərinizə, otel və restoranlarınıza, istənilən növ interyer və eksteryer məkanlarınıza dekoratif görünüş verə bilərsiniz. İpək, qum, şifon, məxmər, mərmər və daş efektli boyalar ilə məkanınızı klasik, modern, avantgard, bir sözlə istədiyiniz üslubda boyaya bilərsiniz. Məhz Antica Signoria ilə nahamar divarlarınız belə mükəmməl görünüş əldə edəcək. Antica Signoria boyaları divar kağızı ilə müqayisədə daha davamlıdır və qoxu hopdurmur. Marmarino əl alətləri ilə isə unikal naxışlar yaratmağa imkan verir. Qızıl qayda, qızıl məsləhət, qızıl xatirələr. Dəyərli nə varsa qızılla ölçülür. Şərq bazarına gəlin, istədiyiniz qızılı alın və gələcəyinizə zövqlə investisiya edin. Şərq üslublu abuhavası, genişliyi, çeşidliyi, təhlükəsizliyi və rahat parkingi ilə Bakının bütün qızıl satış mərkəzlərindən fərqlənən Şərq bazarı sizi gözləyir. Uber və Yango'nun rəsmi partneri Sunrise Parkı sizi iş birliyinə dəvət edir. Avtomobillər reklamla təmin olunacaq, GPS quraşdırılacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərlər. Bundan əlavə şəxsi avtomobilləri ilə fəaliyyət göstərən sürücülərlə də iş birliyinə hazırıq. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilmədiyiniz dad. Süsü sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber magnet kimi yapışır. Vaxtı, vaxtı. Vaxtı. Baxırdım, görürüm, yer boşluğu yok. İftarı açdıq. Görək, nə, birinci suplardan başlayaq, yiyək. Suplardan başlayaq. Gözəl, istifadə eləməli, bu aydan istifadə eləməli lazım. Eşdirsən, girən kimi elə bax, bu stola baxdım, fikir verdim. Bunlar deyən oruç tutmayıblar, ikisinin də ağzında saqqız var idi, çeynirdilər. Sən cəmatın ağzından nə işin var? İşinlə məşğulun.
Her işe karışıyorsan. Yani harim bakırdı da görüm bizden başka kim oruç tutur. Supları dağıtacağım. Supları dağıtacağım. Getirsinler, getirsinler görey. Görey. Kırıldık yatınla. Geldi. Geldi. Gel çık. Ben bir başa çasayla, beni kınamaydım. Ay, evde dur, restorandayım. Kaşıkla. Kaş dedin az, bir diye az. Bir şey kimi götürdüm kendimi. Ver göre, mercimi ver göre, ben mercimi ver göre. Ya Allah. Siz de şüphele dördü. Yok yok, hani bir de mercim, mercim dedi ya. Mercim. Mercim, ha? Mercim. Düşper olarım diye ben bir tane verim. Ve bizim merci. Merci çıxır. Çıxır deyəndə bu nədir? Rayondan çıxır. Merci çıxır. Merci de oradan götür, gəl də. Yox, mən elə bir ki, düşbərən götürəndə görürüm ki, merci hazırlaşır. Bəs mən onu məsəbə zəng elədim. Ha, dedim ki, 8 dəqiq işləmiş, biz açırıq da. Dediyim səbə, bu merci, uq, bunu işləməli idim, hemen işləməli idim. Ve merci mi? Səhv edin. Yox, bildim, mən ne deyirəm olsun. Bunların için o. Mənim, mən. Ha. Bizim fidikadır, bizim fidikadır. Gəldim, Birinci xahişələ mavi. Çox xahiş. Sonra həyat yoldaşıma. Ha, birinci sizə sonra həyat yoldaşı. Həyat yoldaşım, həyat yoldaşım. Heç nə alam verəm də səndən də. Heç nə alam verəm. Sizin mərciniz. Müşəl. Sağ ol qardaş. Bir tadına baxın gör necədir. Bu mütləq. Onlar rəftədə yetəsən git gətir. Bir tane alın kamerada. Ay kişi ne güzel çüpeleleri var. He. Bu içim... İçim çalatın bir kızışsın ey. Güzel tamlıdır, bulyonludur. Az bu boyda bedene. Bir balaca çüpere nata kızıştırsın bak. Sağ elave kombi çekmek lazımdır. O hep balaca bir stili alasın, hiç de değil mi? Yok yok, kızır çok. Elinde kızır. Sen bir sol sacat taşsan kardeş. Yok yok, gittim. Nuş olsun, ben gittim. Sol sol kardeş. Kardeş, bir tane olarsan, bir tane yüreğim patlıyor ama ben demeli. Elbette ki, elbette ki. Siz haklısınız, müşteri haklı, buyurun. Benim yoldaşım ne benim? Biz acı dövüyü acıdıktan çıkmamışım. Bəli. Bizim hemşire yemeğimiz doğru, çöreğimiz olup ola bu. Mum mum kazanları evde, taybatay olur. Buyurun kardeş, biz onlarda bu şey var, arvat var, bir yere. Salam dedik. Nuş olsun sizə. Sağ ol, sağ ol. Peynirlikdən çıxan göbələk olur, peynirlikdən çıxan. Ne deyim? Bak, kopuyordu. Kardeş, biz onlardan qabaq gəlmiş, düzdür. Kardeş, bizim mercini verməz. Ben özüm məsadım ki, merci gəlsin. Merci danımıza da döner. Bunu danışdıq da bir. Bəli. Hamı orada, ben merci... Hayda! Özüm məsə deyim, siz hamıdan da qabaq gəlmişdiniz. Ay, sağ ol. Mən sizə sifarişi götürdüm. Ay, sağ ol. Bəli. Hayır, bəli. Sizə nə idi? Mərci. İki dənə mən. Gün götürün də. Gir, gir. İki dənə qaşığı götürün, qaşığı. Elə bir ki, mərci gedir içəri. Sən zəng qaşığı alacaq. Getmir axı. Buradan gec də get. Ay, tarir. Mərci tam olsun, yoxsa yarım verin. Sən zəng yeri getmir zəng edəcək. Tarir, sən əsəbləşmə. Bircə sən əsəbləşmə, sən əsəbləşəndə əsəbləşirsən. Əsəbləşmə. Əsəbləşəndə əsəbləşirsən nə də? Ya ne bilmi dedim de day. Böyle de hiç ben evde merci pişirerim yemezsen. Şimdi bu restorana gelmişi, hamile arvatlar gibi bilmiyorum beynine ne merci verdi bunun. Hamile arvat ne der? Sana baktın o zaman danışığını itirmiş seni. Merci, sen pişirdin merci de. Dedim kapkarı mercini. Haradan alırsan, ne ter alırsan, onu bilip bütün o kadar maraksız olur. O vay, kadar maraksız olur. Ben bir merci pişiririm eşir, ki. Eşir. Bir merci pişiririm ki, ben uşaqların qabağına koyuram, on barmaqlarını onun da yalıyorlar. Uşaq mı? He. Sen yaz uşağını, nesin? Korkur yiyir de, korkur yiyir. Ne oldu ya bu, ne oldu ya? Gör ne deyirəm kardeş, senin görürüm mercin geçir. Geçir ne? Niye evvelden burada olmalıydı? Ya. Tam evvelden, gör, tam evvelden. Ben şu döneri yemeliydim. Gör ne deyirəm, insanlık olmuyor. Bu vaxta beni boğazıma kesmir. Ben bunun xəmirini, ətini yemişim. Suyu kalıp bunu verim pörtüldet. Bak bir dakika gözler, bak. Eğer ben bunu görmemişim. Az bari pişmeram anas. Ben kardeş. Sen hiç haberim yok da. Ağzına samolyot geldi. Baba. Amca bir de. Kardeş. Bu samolyotu apar ve diyor aeroporta da. Ona bak Boeing diye Boeing. 2-330.
Yemirsin. Yemirsin lan bunu. Ay ne diyeyim? Ben yok, ya bunu yerim ben yaşı. Ben yemirim. Ne bunu baştan deri açayım ben de bilim nasıl parçayayım daha. Bu. Ay bura bak. Yer yesin yemin gözlerimin ikisi birden aydın yesin. Getir koy buraya. Ver buraya. Bu saat topladığım için geçen başıma. Bu yolun düşmedi. Ver buraya. Az, az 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 iç lan. Az birini içtin lan ha. Nadir. Bakkasını doldursan. Akşam zaten karnına suyu doldurur, doldurur, doldurur. Gece. O yüzden bu zaten söylemde de lakka lak, lakka lak, lakka lak. Öyle bir gölün kırağında uzanmışam. Ana hanım bir de tepul alacaklar bizden. İsraf olsun kalıp. Yaşı. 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 Senin. Bunun boynu niye battı onu bilmedin de bana. Çalma çal seni. Ne oldu ya bu, ne oldu ya? Geldi. Gel, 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 gel. Geldi. Gel Ece. Tram Ece. Sezal he? Gel. Sezal salakları. Sezal. Bu ne de? Yok mevcut değil bizde. Ah, yaşadı. Sizde merci. Bir tane merciydi ha? Aa, yok ne bir tane oldu? İki tane. İki tane merci. Tüp porsa ha. Tüp merci ha. Çok sapı mercini ye et ha kardeş. Çatı ye et ama. Merciye göre kanka sanmı da. Merci de problem. Cep yatırıyorum da bu da. Çatı tarı son yatı kadar. Bu açtı. Buz boştu. Merci de dırdı. Gördün yattı. Yok biz siz en iyisi. Biz yiyelim tamam. Ta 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 ta. Gördün ki bunu ye. Eşek de eşek de. Buna bak. Buna da bak. Ben dinle. Salatı verim gel. Bizim salatı gel. Sezar sizin de. Yama gelişirse kardeşim. Yama gelişirse. Oy! Vahşim yavaş da ha. Yerir de ha yavaş da ha. He. Ya birinci size de vahşim birinci. Birinci biz de adı fenan az bir anda. Eva, stola, tövk canlısı onun budu birinci şino. Değil, değil. Biz de böyle de ha, biz de böyle. Ben size diyeyim size açlık olsa bu seni yiyecek. Ben onu bilirim. Ay afisant, afisant bura gel. Ben. Bu Caesar salatının yanında bir kanka çörek getir de. Bir karnımız başımız doysun. Bu nedir? Getirin salatı koyunu kabakma. Hanım o salatın içinde var da. Sukar ekleri. Ne var bunun içinde? Çörek var. Kızardığımız çörek var. Bu. Al yemin. Bu. Dıngılı dıngılı çöreğe kızar tökülmüş. Ne bununla karnım doyasıdır. Geçen bu kanka çörek getir. Bir de etti. Geçen çörek getir. Yeri sen canım. Ha da dostum da. Az bir yokla da ana. Bir yokla da ana. Az bir salatı ısırmadan çöresiz yedin ana. Çöreği doldurur karnına fıs sapız, fıs sapız. Hadi orada ya, durur musun? Hadi patladın, ne durur musun? Ne kötü ha? Ne kötü ha? Ne kötü, sen kötü dal mersini. Bir kötü, ben bunu getiriyorum. Kaçın. Birinci mersini yap. Mənim gəlir də, əyləşin. Mən sizə baş salım, bir də xahişəm, səbirli olun. Mən sizə baş salım, elə bir ki... Səbirim çalsın, ne? Səbirli ol, otur görək nə deyir. Siz açsız ona görə. Ağacam, nə biraz qarşı, bir də, bir gəlir. Biz sən, biz orada sən... Ay kişi, dəli dur, qorxma. Gələ. Ölmüşəm mi? Şey, otur, ə. Otur, ə, qorxma. Elərdim qonaq gəlib, onu qarşıdırdım. Nə qonaq? Kim gəlir? Bizim aşbaz sifarişdə səhv götürüb. İçdi, heç bizdə belə şey olan dördü bizim restoranda. Get, get, sifarişdə səhv götürüb, ona qədər sizə gecikmə var. Amma mərci gəlir. Get, get, get. Pişsin. Sizin üçün mən deyim ki, özəl mərci hazırlanır, özəl. Özəl. Bu özəl oldu, gözəl oldu. Bu mərcidir. Mərci. Yox, elə deyim. Dığıt hazırdır. Verseydin onu. Yox, dığıtdan dığıda fərq var. Xətimə deyirsiniz. Bizim Sərkan bəy var, usta Türkiyədən gəlmiş. O özəl hazırlayır. Elə bir ki, əvvəlcə mərcini yuyur, onu qəşəng əzdi. Əzəndən sonra onu xırda-xırda, elə bir ki, necə başlamak üçün, südlə onu qarışdırır. Çox fərqli belə taktika ilə bişirir. Südlə qarışdırır, sonra onu bir balaca həlim-həlim qaynadır. Hələ başa salır, nə tədbişirir? O həlim qaynayır, sonra onu vamxoda söndürür bir patlar. Necə, vamxoda necə? Vamxoda neçə dəqiqə qala bilər? Harası 15 dəqiqə o qalır. 15 dəqiqə indi gör qardaşın lan harada yer götürsən. O. Mərci götürsən. Mərci. Adam 14 saat 15 saat dözə bilir. O an var. 45 dəqiqəni dözə bilir. Bax belə pozitiv qalın. Güləriz olun gəlin. Əyləşin. Əyləşin. Hadi get getir. Get getir da. Heç qalası da burda. Hə hə. Hə narahat olma. Gedir. Mən çox olsun. Sizdə bir dənə göz su, bir dənə mərci idi, hə? Yoxsa... Hayır, mərci, o nə mərci, mənə mərci. Mərci, su, tamam, aydındır. Tariyel. Mən çox üzr istəyirəm. Limon olsun mərci yanda. Get, gəl. Su. Su. Tariyel. Tariyel, sən əsəbləşmə. Bax, bircə əsəbləşmə. Sən əsəbləşən kimi qəbz olursan.
Sen bayrağın yoktur. Sen hava mı bayrağın ağzına gelen danışsan ha? Əsəbləşmə deyirəm da, sənə görə deyirəm. Mənə görə deyir. Qardaş, bir daha salam. Görürəm, sənin mərcim geçir, sən özünlə əsəbləşirsən. Mən bunun, bu salatın ətini yemişəm. Yerdə qalan kahısıdır, balaca suxarıqlardır. İstəm bunu ala verim, bir iki lapat qat səri. Qardaş, apar, ver də, deyə ona ver. Baba, dərman daşına bax. Ver, ütsün də. Tak, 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 tak. Bir dəqiq işləyirik, zavod işləyirik. Darang, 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 darang. Ona bax, ona bax, ona bax. Dedim, qardaş, insanlıq eləyək, insanlıq olmayıq. Dedim, bir yaxşı verir. Ala bunu yedə, qardaş. Ay, ay, qardaş, ver, ver arvadına da. Apar, zibilli atın bunu. Zibilli, ne atırsan? Jekin deyil, qablar oradadır. Nis 95. Ağzını hər tök orada. Az, təhkir eləyir, nəyə gülürsən? Nə deyirdi? Ay, bax. Niyə hər yesin, yemin, cəhənnəmə yesin, gələyisin, cəhənnəmə yesin. Qoy bura. Bura. Az, az. Belə kaxsın deyəcəm. Az, qarışdırma, dana, qarışdırma. Az, o gün, bax, yeməkləri qarışdırdın, apardın həkimə. Hə. Mədəni əvəzinə bütün sıplaşdırıb bədənini yüzdürdün, bəsdir. Mədəni tapan verdi, axıda mədəni burdan tapdılar səni. Mədən qalar onun ya. Azdırıb ey mədən içində. Belə də heç mən evdə sulu yemək bişirərəm, yeməz səni. Bu da bir tərəfdən mənim əsəbim oynayır. Hə? Nədir bu restorana gəlmiş, indi yapışmışsan mərci, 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 mərci. Evdə o günləri ördək supu bişirmişdim. Biraz suyu artıq oldu, öldürürdün, məni? Ha, supuydu o. O boyda su tökürlər ördəyinə. Hə? Ördək elə bu qazanda üzürdü. Təpələmə suyu töküb ora. Ha, gəl çıx da, gəl çıx da. Gəl, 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 boş odun, gəl da. Biz qədər olun, qey yəyəm bunu. Həh, mən, buyurun. Yox, menyonu nə eləm, qardaş? Mən seçmişik də, o mərci, bu mərci. Bəli. Ha, buyur da, menyonu mənə. Yox, əyləşin, xarşım, əyləşin, bu menyudur. Bu bizim şikayət kitabıdır. Nə şikayətiniz varsa, nə şikayətiniz varsa, buyurun, buradan yazın, yazın ki, afsiyyatdan şikayətisiniz, mətbəxtdən şikayətisiniz, yazın, qoy müdiriyyət görsün. Canı çıxsın, görsün, tədbirin görsün. Mən bu mərcidən nəsə yiyin, deyim ki, mənim tüy çıxdı, nə çıxdı, sümü çıxdı. Yox, məlim, əsəbləşin. Ha, nəyirdə, yiyin lan? Əsəbləşin. Qalxın, qalxın, qardaş. Nə oldu? Başıma nəsə düşdü, ya? Əyləşin, əyləşin. Tariyel, sən əsəbləşmə. Otur. Bircə sən əsəbləşmə, sən əsəbləşən kimi bibim kimi yeriyirsən. Əsəbləşmə. Əyləşin, mən. Xaşım, əyləşin, mən mərcini gətirirəm. Demirəm ki, mərci gəlmir. Mən mərci gətirirəm. Siz yazın, nə şikayətiniz varsa, mən aparım verim. Bu da olmalıdır da. Görürəm, şikayətiniz var. Ver bəri, özüm yazaram. Hə, yazın. O yazınca sən gətirə, sən gətirə. Mərci Hə? Soğursunuz. Onu 15 dəqiqə vamxotda qaynadırıq. Sonra biraz suda... Yazın. Yazın. Deməli... Biz... Bəli, biz... Ərimlə... Bu restorana... Yox, restoran... Hamıdan... Restorana, anı qoy. Hə, ayrı yazdın, ne? Aha. Hamıdan qabaq... Gəlmişik. Yox, qı, qabaq. Qı. Necə dəyanışır, elə yazır da, qoy yazsın. Qaralama oldu, eyb yoxdur. Eyb yoxdur, yazın, aha. Gəlmişik. Bəli. Ərim, mərci. Ərim yox, həyat yoldaşım. Bir dənə, bir dənə. En şeydir. Yəsə, son kimi. Mərci, supu. Yox, yox. Mərci, mərci, cı. Aha. Hə, cı. Aha. Supu. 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 Zasas. Supu. Bir dəqiqə təcrübə. Supu. Su, yox. Supu. Supu, ha, supu. Supu. Şu tarafa. Zakas. Sipariş, sipariş. Sipariş. 9. sınıf həkim oxuyanda belə olacaq da. Neymiş şeydir da? Yaxşı, sipariş. Sipariş. Aha. Verdi. Verdi, bəli. Hamının sipariş-i gəldi. Bəli. Mənim ərimin. Yox, yox. Mərci. Hə, davam edin, mənim ərim. Mərcisi. Mərcisi. Sən öl gəlmədi. Sən öl. Sən öl. Gəlmədi. Yalan deyənin nəsli. Yalan deyənin.
yazın. Yalan diyenin. Üç nöqtə. Ya. Sen tezir orada. Ne be? Sen sen sen. Lişni sizin. Ne sen kırak atın? Ne sen de? Ne sarı? Kaş eyle. Ya ya ya. Lişni sizin. Beni niye katırsın sonra? Ya. Adam! Ya! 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 Ben oldum. Ben bu oldu, bu oldu. Tamam oğlum, hoş geldin. Da gelin benim. Gel kaç sene. Gelme. Bak kardeş, bu ne diye dağına bana bakmadın? Ay gel otur, öldün dayı. Benim yukarıda tamircidir. Herden dik bir düşen, eyleşin. Bitçe düşmeleymişti, zehir oldu. Zehir oldu, ya zehir oldu. Ver, ver, ver. Söz getdim. Yazdı, əsas şikayətdir. Qoy müdiriyyət görsün. Mənim ölümüm nədir? Elə şey qalır. Mənim ölümüm müdiriyyət görsün ki, necə burada... Bu ilkdir, bizdə 5 olan 4-dür. İlkdir, elə bil ki, sifariş ki, kompüterə vurulmayıb, aşbaz sifarişi görməyib. Aşbaz onu görməyib, söz getdim mən. Sizdə nə idi? Yer getdi, oturcan oldu. Bir dənə yardıma sal gedim. Baş ərfin... Bunu yazdığın dəlsin. Baş ərfin, de gedim. Bunu yazdığın dəlsin. Mən sən deyəndə qaç. Yazıq ödəlsin. Çək ödə. Ələk. Gək ödə, gək. Gək ödə. Gək ödə. Xaşıq, ələk. Əsəb, yəni... Qardaş, gətir də, tay bunu. Gətirəm də, gətirəm. Xaş eləm, əsəb olmayın, xaş eləm. Ayşı! Burada narahat olma. Hə, gək ödə. Ələk, mən. Siz rahat söyləyəcək, narahat olmayın. Narahat olmayın. Sana vurarım bunu. Narahat olma. Ya gel otur. Eleş. Gittim ben. Gittim. Getirdim. Demek siz de... ne? Yardımdan istedim. Merci. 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 Su iş bende. Merci. Merci. Elim ki merci sana gayen edip. Şimdi ver bırak. Tariye sen əsəbləşmə. Bircə sən əsəbləşmə. Sen əsəbləşən kimi qaşın tökülür. Əsəbləşmə. Əsəbləşmə. Bəh, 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 bəh. Dönərə bax, dönərə bax. Dönərlər, Nusin. Gəlir, mənim, gəlir. Nədir? Gəlir, gəlir. Gəlir. Yemə, hələ onu yemə. Ya, yemirəm. Gələcək. Ha? İndi bizimki də gəlir. Gəl, Mira! Gələr. Pideyə bax. Gəldi. Pideyə bax, pideyə. Al, otur, gəl. Ərviz hanı? Elə burda idi, indi hara gəl. Yə, rahat yə. Gəl. Gəlir, mənim, əyləşin, gəlir. Hay? Gəlir. Mərci nədir? Lahmacına bax. Anam, ver, ver. Bir dənə lahmacına bax. Yox, mən bir yiyiz. Gətirim. Mərci yiyiz. Siz də mərci dövdür. Mərci, mərci, bulaq bu lahmacun. Sənə qurban, bunu verin. Bilsiniz, bu lahmacun var, ha? Lahmacun da pireydir, bunlar istidir. Fərindən çıxdı, bunu isti-isti verməlisən, isti-isti. Yox, mən marajına demişəm, mən. Mən dedi isti-isti olmalı, o mərci də isti-isti olmalı. Siz maraja demişsiniz mənə, ha? Yox, mərci. Yox, mən yazdım, axı, siz də marajına döyürdük. Mənə niyə çaşdırırsınız? Yox, yenə çaşdırdım, ya, var, heç gecə mərci də. Mən mərci deyim. Sizə iki dənə dondurma. Ay, mərci! Ben diye maruza diye sen de ben... Ben maruz yok. Sen maruz... Çok ben sana değil. Sen maruz... Sen merci! Merci! Hay bazı. Sen de gel orada ye. Kırk o kadar yiyin. Ben de motor burada. Onda onun arvadı gelsin Murat. Ha bu ara gidin o da buraya gelsin. Ha neden lata oynuyorsun? Yoksa sağa gönül. Yok he. Ayağım benim orada. Yerden ha yer yerim. Ayağım benim orada ne işim var? Boy. Terpen bir yiyin. Ayağım koy lahmacunu yiyen. Siz merci dondurma. Yok hey. Yok hey. Yok. Ha ne oldu? Sen bana bunu ayıp mı? Sen bana ne dedin? Yok hey sen ağlama cürledin. Ağlama cürledin. Ağla sen. Ben ona, sen bana ona dedim ki sen istemiyorum, istemiyorum. İstemiyorum, istemiyorum. İstemiyorum, istemiyorum. Ne çıkardı diye ben götürürüm. Ben sana inanıyorum. Ben Marcin'i izleyen çıkan çeneye de Marcin. Orada mərci varsa gətir də sən. Yaxınlaşıram sənə. Başqa sifarişiniz olacaq hanım? Yox da o. Mən cipişdi gətirmədim. Gətir də da. Hadi bana. Bu da dövülməkdən qorxur. Tariyel. Tariyel bircə sən əsəbləşmə.
Sən əsəbləşən kimi hər yoldan keçən ata deyirsən. Sən ağzına gələn aşına. Düz deyirəm, o gülən demirdin yoldan keçərə. Ayrı belə sözsün dedim ona. Mən nə sözsün deyirdim? Camaat gedirdi, qaça-qaça düşmüşdün dağca. Ata, ata, məni qucuna al, ata. Yaxşı, otur yerində. Əyləşin, gətirəm. Başlayın, mən də ağlatdım. Tarir, deyirəm bəlkə bunların... Keçən səfər gələndə çay boynuz adını belə qırmısan, verməmsən. Verirəm mən, həmişə, həmişə. Verdim, qəpi gətirir. O qəpilər gətirəndə mən içindən 50 qəpiyini seçirəm. O birisi qəpiləri verirəm ki, götürün, halal xoşunuz olsun, xırda-xırda xaçlayın. Mən yox, mən yox, yox. Nəhayət! Gəl də, gəl də! Sizin masaya nəsə gəldi? Gəldi, yox, nəsə gəndən... Mərcimizi ver, ata! Buyurun, gözəl almalar, buyurun. Yox, qardaş, bu mərci bəs. Bunu, mərci gəlir, o heç mərci şey. Mən aşam, sən üzülən mədədir. Üzülən mədəyə bu, turş almanı nə, yedizdirirsən. Bunu müdriyə göndərdirsən, hədiyə. Müdüriyyət bir meyvə göndərdir, meyvə ver ora, üzrxahlıq elə, mərci də gəlir. Ha, bu, nə olar, bu müdüriyyət ömür boyu meyvə göndərir də. Bir dəfə də bu lülə göndərsin də. Bir dəfə də bu tikə göndərsin də. Vurmuram, dəhtəşirəm, dəhtəşirəm. Mən əvvəldə, səndən əvvəldən gəlmişəm. Mən səndən, siz yanında burada... Ged otur, özü və yazığın gəlsin. Nə görə bir qullunuz? Sağ ol, ged otur, özü və yazığın gəlsin. Belə lazımsa yeməni bölüşə bilərəm. Yox. Petruşkadır o. Yüngülvari. Yox, Petruşkadır. Həyəli təz, mərdə gələk. Yox, sağ ol. Ala da nə? Yəni, istəmirəm. Ala da nə, görsən qəsəbisən, ala. İstəmirəm. Ala da, açsan da. İstəmirəm. Ala da. Ay, başın batsın, gəl otur da, döylmək istəyirsən. Səni xışlayandı, ha, keç. Açdı da, qardaşa verim, yüngülvari ot. Ay, gəl otur da, həyatını risk atırsan. Səni otur da. Yeməli. Yedə, yedə, Petruşkanı yedə. Yeyirəm, yeyirəm. Lahmacunu verdi ona. Deyirəm ki, müəllim, sizə bir yaxşı təklifim var. Əgər əsəbləşməsəz. Yox, nə əsəbləşir, niyə əsəbləşməlik? Qəşək, oturmuşuz, strat edirik. Mən bir də atsız. Gəncəlirik. Bax, belə... Balığımızı tuturuq özümüz üçün. Qəşək, sakitçilikdir. Əsəbi adamdır. Əsəbi adamdır. Çox sakit. Deyirəm, bəlkə mərcin yenə doğa vermişsəm. Qaç, qaç. Ona denən mərcini versin. Gedəkdə. Ona denən mərcini versin. Qardaş, niyə vermişsin samatın mərcini? Hara şikayətdir əpizindir? At, qalq. İstəmirəm. Yox, mənim, xaç eləm. Yox, istəmirəm. Bizim restorana heç bir şey eləm. İstəmirəm da. Xaç eləm, nə mənim? İstəmirəm. Bir tükə mərci yiyəcəkdir, zəhər elədilərim. Qardaş, belə bir çıxmasın, biz yedik, doyduq da. Burada qalıq qalıb, siz oturun bunu. Mən? Qalq, Tarik! Buraya gəl, buraya gəl, buraya gəl. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Xüsusi sponsorumuz qardaşlar Mebel bu dəfə sizin üçün məktəblər, bağçalar və digər təhsil müəssisələri üçün istehsal etdiyi mebelləri təqdim edirik. Əldə etmək üçün qardaşlar Mebel salonuna yaxınlaşmağınız kifayətdir. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Sponsorumuz Baku Holiday Travel-dir. Baku Holiday Travel-dan səyahət paketləri, otel, aviabilet və digər turizm xidmətlərini Ulduz 2227 nömrəsinə zəng edərək, ofislərə yaxınlaşaraq və ya onlayn şəkildə www.bht.az saytına daxil olaraq əldə edə bilərsiniz. Sən canım mısmırığı sallama və dostlarım mənə qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yiyim içimdə. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ. Credo bezi.
uşağın altında quru saxlayır, nəm olmur, pişməcə allergiya vermir. Kəndi də satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarımla yiyib içmək. Qurban olasam Pedro'ya. Çox sağ olun. Axşamınız xeyir olsun. Komediya xanımın bir-birindən özəl və gözəl tamaşaçıları saatlar 22:00 göstərirsə, bu o deməkdir ki, Komediya xana başladı. Və axşamınız xeyir olsun. Təbii ki, bizi canlı-canlı izləməyə gələn xanımlar və cənablar, siz də xoş gəlmişsiniz. Bilirsiniz ki, bizim şov biznesdə çoxdandır bir durğunluq var da, bir qırğın yox idi. Biz də siz deyilə o qırğını gözləyirik, bir yaxında bəlk qırğın oldu, eşitdiniz də. Biz də təbii ki, Komediya xanım olaraq bu mübahisəni, yəni bizim gözəl sənətkarlarımız, sənətkarımız Aşıq Mübarizə bir alqışlayaq zəhmət olmasa. Və sevimli dostumuz Pünhanı da alqışlayaq zəhmət olmasa. Bu iki gözəl sənətçinin, belə deyək də, xoş, belə deyək, mənə xoş, adın xoş qoyaq, xoş deyək, xoş olsun da, mübahisəsində biz də yan keçə bilməzdik. Təbii ki, bu iki gözəl dostumuzu da barışdıran Manaf Ağayev də bir alqışlayaq zəhmət olmasa. Bizim təbii ki, bu şov aləmində bu qırğını, belə deyək də, səhnələşdirən özümüzdə verişi var. Verişində aparıcısı hamımızın sevimli bir obrazıdır. Acı biber deyirəm və Şəmmədi bura dəvət eləm, alqışlarınızla. Fasiyadan sonra Şəhmədin Acib Bərşosu yenidən efirdədir. Yenidən efirdədir! Sonra deyir Şəhməd bizi niyə teyiləyir? Əz qonaqlar, əz dostlar, son zamanlar mənim balaca fənətlərim mənə sual verdi ki, Şəhməd, niyə görsəmirsən, niyə efirlərdə yoxsa? Da onlara deyəmirdim ki, mənim sponsorum yoxdur, nə ona görə efirdən uzaq çıkmışam. Axırda sağ olsun, Antika, Signoria, dekorativ boyaların rəhbəri mənə yana çağırdı. Belə cimmə belə bir başqa qoydu, 4-5 nədə belə boyadan verdi ki, ged həmin verişini apar, həm də ki, öngü ramot elətdir. Çox məsləhəti belə, çox maraqlı qıras-qıratdan, hamınıza məsləhət görürəm. İndi, əlində sponsorum var, özümə veriş yaparmağı yer tapam birəm. Axırda bir dostum var, sağ olsun. Bax, hal-hazda gördüyünüz, hal-hazda onun kabinetindəyik. Dedi ki, mənim bir PlayStation salonum var. Ən böyük kabineti sağa verirəm. Sağ olsun, belə bir şərait yarattı. Ona da öz təşəkkürümüzü bildiririk. Əz dostlar, əz qonaqlar! Özünüz də bilirsiniz ki, Şəhmədin Acib Bərşi olsun da həmşə bir-birini darışdırmayan, küslü olan, bir-birindən boğuşan həmşə müqayənli dostlarımız olub ki, Şəhməd onları barışdırıb. Bir, piraşkinin yanında azikası olduğu kimi, dolmanın yanında qatığı olduğu kimi müqənin dayanam şəhə bir prodüseri olur. Ona görə də elə bu tentəcə davam edirəm. İç qonağımızı dəvət etmək istəyirəm. Qocama müqəni Qəzənfər və onun prodüseridir. Gəlin, gəl! Mənə bax, mənə bax! Mənə bax, mənə bax, mənə bax. Mənə bax, gör kimin əlində qalmışam mən. Ay Şəhməd, yüz dəfə demişəm bu şalvarı kolkotka kimi geyinən gədəyləm, məni çağırma. Məni çağırma bununla, hayasızdır, hayasızdır, əl bir dəqiqə dayanmır. Nə dərsən? Nə var, nə qəsən, fədə var, yox? Saqlam, ayıbdır, mənim yaşıtlarım baxır mənə. Biraz yavaşdan abi. Girəcəkdə fikir verdin mi? Biz kabinetdəyik. PlayStation-ın kabinetindəyik. Ha, gördüm onu. Bir saatlik rezerv eləmişik, daha şey eləmək. Yaxşı, yaxşı. Nə tərsən, canım başı nə tərdi? Kefin nə tərdi? Çox sağ ol.
Oturaq mı yoxsa ayaq üstündə? Neyə biz? Neyə? Buralarda bir yerdə doğmuşum. 4 aydır qripəm mən, sağalmıram bunun bu tüklərinin əlindən. Bir dənə toz verir, bir dənə toz verir. Nə quşudur bunun? Pardon tapıb bu. Yaxşı, yer sən də oralarda bir yerdə doğmuş. Gəl bəli, otur. Otur da, otur da, dincəl, day otur. Nə desə qəzəfər nə var deyə? Həmməd, mənim sən telefonum, bu da bilirsən. Sənin sıv yazımın da var səndə, darıxma. İmrənirəm səndən, vay lan dur. Belə, Şəmməd. Məni çağıranda özünlə əlaqə saxla, kontrakt da var. Mən tək də gələ bilirəm. Bunun yanında nütqüm tutulur. Bu imkan vermə, həyatsızdır bu. Mənim kontrım var səni yığmağa. Təzə spotu tapsam da, bir çıxı eləməmişəm. Nə olub? Sən həmişə vız batıram, mayış girib dönmürsən. Mayış məndə də kontr yoxdur. Mən də elə hamını WhatsApp-la yığıram. Harada havayı Wi-Fi gördüm, girirəm orada danışıram. Gördün qazik. Gördün qazik, görünə günlərə qalmışsan sən. Məndən ayrı olanda, amma bu günə qalacaqdın da. Zəng elimi vız atmasan kontrun yoxdur. Amma mənlə birlikdə olanda kartında ən azından 300-400 manat pul var idi. Qoy mənim qabağıma, qoy mənim qabağıma. Bu kraskalı başıma hərrən 33 dəfə. Allah vurmuşdur da səni. Qazik sənin əzizlərindir. Bax, qazik sənsən. Mənim gül kimi adım var, Qəzənfər. 70 illik adımı nə tər məhv elədi? Qəzənfər, istəyirəm növbəti qonağımı dəvət edeyim. Deyir. Şov biznesi müğənləri bir neçə belə kateqoriya bölünür də nə? Bizim bu A kateqoriya, kateqoriyamıza aid olan müğənlərimiz var ki, A günüdür, rüyasıdır, Abbasıdır, Elistar cəmləsidir, ifratıdır. Bunlar hamısı A kateqoriyasına aid müğənlər. Qarışdırmışsan, eb yox. B-si var, C-si var, D-si var, əlbar axırıncı hərflər kimi gedir də müğənlər. İndi dəvət edəcəyim müğənni J kateqoriyasına aiddir. J. J kateqoriyasına aiddir. Son zamanlar belə yaman davaşatlarla belə qabağına sonra dalaşır. Kimdir? Və indi dəvət edirəm arkadaşlarınız da Caban gənc müğənni Pünhan. Gəlin! Krasavçıklara, krasavçık, krasavçık, krasavçık. Ne tersin kapı yuvarında var, ne yok? Ne tersin? Canım başına derdi. Seyir kurbanım, yakışıyam kadı alım, yakışıyam. Ay seni gəbərlər uzaqdan zəncurayının səsi gələrdi. İndi ne olub davadalaşın səsləri gəlir? Qoy bir dənə, oturum danışacağım. Ay Şəmməd, bu aparaturan qoyan elə, biz görək də, biz görmüyəm. Hə, salam Qəzənfər, ne tersin? Salam, olmalı. Ne tersin? Əlin kişəldə deyilsin. Ne tersin kapı, ne var, ne yok? Nədir bu, nə söhbəti bu? Axır batır, yaman söz sarığın yaman uzaqlarından gəlir. Nə davadalaşla çıxır səsin? Sən qad oyalım, Ay Şəmməd. Bu... İndi ikinizdə teyləməyim, dənə, bir dəqiqə dənim, dənə. Kimisiz nən Əl-Təhmir? Əl-Təhmir, qardaş, bu nə zulümdür? Nə olar düz otur? Ayıbdır, mənim yaşıqlarım baxır, ayıbdır. Saldım baldırın. Mən tanınmış prodüserim, necə istəməyədə oturacaq? Burada mənəm, tanıdı getdi! Toy danası da elə bir, bu da bax, bu yolunda bu da olar. Deməli, sənə qad oyalım, bu aşıq mübarizlə efirdə idi. Nə? Bu efirdən mənə pis-pis sözlər deyib, mən efirdə tutmamışam. Bizim mübüşmə? Hə, dedi. Hə, canışan sonra? Hə, sonra mənə zəng edib uşaqlar deyir ki, sən onun cavabını niyə vermədin efirdə? Nə deyir, hə? Deyirəm, o mənə nə deyib ki, nə deyib ki? Bir dəqiqə daha nə, mənə başım getdi, qədər fərq. Siz bir verişdə döydünüz mü? Bir verişdə idi. Hə. Orada mənə çatmadı da. Çatmadı ki, o mənə sən demə pis-pis sözlər deyir mənə. Nə deyirsən, açıq-açıq danışır, verişdən ha? Deyib də, indi elə sözlər deyib ki, bu otuzduracağım yerinə, nə isə. Nə sözün var mı ona, deyəcək sözün var mı? Sözüm var, yox, sözüm var. Buradan efir vasitəsindən ona demək istəyəm ki, aşı mübariz, sən, eşsən, mənə çox bulaşma. Başa düşdü, sən mənə diş çatdıranmazsan, ha. Başa düşdü məni. Spakoy, biraz yavaş. Sən dizuyu qoyaram mən yerə. Yavaş, yavaş. Mən sənin dizuyu qoyacam yerə, görəsən. Bax, bütün TikTok səhifələri var, məşhur TikTok səhifələri, bunu hamısını paylaşsın. O, Afsarka balaları TikTok səhifəsi var, ha. Onlar paylaşsın. Sonra evdə təkəm qorxuram TikTok səhifəsi, o da paylaşsın. Milyonluq səhifələr hamısını paylaşsın. Qorxmuram. Başa düşdün, qorxmuram səndən. Qorxmuram, deyə. Qorxmuram. Sözü var gəlsin, onun dizuyu qoyacam. 5 ilə 6 ilə tutacam məni, o tapacam harada sən. Mübariz gəlsin, üzünə deyə bilərsən bunları. Ay, üzünə niyə deyirəm ki, elə buradan kamera deyirəm. Amma yaxşı ürəkli oğul da, ürəkli oğul. İstəyirəm bu teypdə şey davam edeyim. Elə. Növbəti qurağımız. Xətini həqiqətən çox istəyirəm, dənə belə yaxşı insandır, dənə. Aşıq Mübariz, gəlin! Sən qadı olaram, Şəmdol. Şəmdol. Şəmdol kimdir?
Şambul nədir? Ya Şəmmət bir gəldin verişə baxdırım Şəmmət. Şəmmət elə Şəmdul kimi bir şeydir ha. Qulaq as. Salam əleyküm. Salam əleyküm. Salam qaqa. Oğul başqa. Salam qaqa. Nə varsan əli çək ha. Sənin xəbərin yoxdur çiynində qaz oturub. Qaqa. Qaqa. Ma deyirdin onu. Ma deyirdin dizlərini atacam yerə. Mənim dizimi atasan yerə. Mənim, mənim, mən neçə ildir Rusiyyətdə yadımdadır, mən getmədiyim, ifa eləmədiyim, mən toy qalmayıb. Ma deyirsən, düzü atacam yerə. Sən mənim dizim boydasan, ey. Cavabı verir mi? Deyir, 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 mən qorxmuram. Nətən qorxmuram, ha? Nətən qorxmuram? Mən burdan üzümü tuturam Azərbaycan polisinə. Boo! Maşallah. Azərbaycan polisi. Ay yekə kişi sən ayıbdır, ayıbdır yekə. Xahiş edirəm məhkəmə gəlir. Bu. Məhkəmə gəlir. Bu adam mənə yaşamağa imkan vermir. Blokuma girəmirəm mən. Blokumuzun işığı yanmır, yenə də girəmirəm mən. Sən səni boğacam. A bu mənə qan uturub bu mənə. Mən güdürür, toya gedəmirəm, ora gedəmirəm, bura gedəmirəm. Killer gətirib ya xaricdən. Mən vurdurmağa killer gətirib bu. Kimə? Xaricdən kinder mən nəyə gətirirəm ha? Doludur, dükkan bazar doludur kinderlə. Nə edirəm mən? Kinder demir, kinder deyəndə o gözün birini qıyıb atırlar. Onlar deyirlər. Sən öz səni boğacam. Mən səni boğacam. Yaxşı, yaxşı, yaxşı. Səni boğacam. Sən boğacam. Azərbaycan polisi görürsüz də mi? Xahiş edirəm mən kömək eləyirəm. Mən kömək eləyirəm. Mən qoy deyəsəm ağa qoy. Yaxşı. Yaxşı, ürəkli ol. Mən qoy deyəsəm ağa. Ha, mənim dizimi sən ata bilərsən yerə. Ata bilərsən, qaq ata bilərsən. Azərbaycan polisi çəkin bura xahiş edirəm mən kömək eləyirəm. Ay Azərbaycan polisinə qurban olaram qutar da dayda. Yaxşı. Tamam da keçdirə Şəmədi deyəsən. Ay tərə. Yaxşı, Ha Şəmbən, musiq olmayacaq, bu nədir belə? Olacaqdan əb... Bu, qardaşın təkəri bıraxdı, ona deyil. Bu tepdəcə davam... Sənlə danışacaq. Mənə bulaşma. Qaqa, sənlə danışacaq. Mənə bulaşma, mübariz. Mübariz, mənə bulaşma. Ay, mədəymə, onun üçün, ha? Kes, kes, onun üçün. Apardana bir ətini. Sənlə danışacaq. Bir, əvvəllər sənin yadına gələrdən, ha, Qədəfər. Əvvəllər siniflərdə, məktəblərdə zaten sinifin... Şefləri olur, dana şefləri. Sinifdə söhbət zat, dava zat düşəndə bu gəlirdi sinəsini. Sinəsini qabağı elirdi. Dedim, mən bunu yorum, yaşayabilirim. Bunu var. Amma, ay uşaq. Gəl yanıma, gəl yanıma. Gəl, gəl bura. Qıçan boydadır. Aa, illərini sənətə vermiş. Bəli. Sonradan da bax, belə bir müftülüklə yüzləşmiş bu adam kimi deyirəm. Mən yenə sənətdəyəm, abi. Böyük küçüyü gözlüyün, ha. Çıngızı da göyərəm ayağıma, ha! Qazik! Səsin al, ilahidən batsın, Allahın izniyle. Arvaz səsi de, belə kişi səs olmur. Mən bir şey afan verim. De qurban. Afan verim, de başım. Sən dana! Deyirəm, bir saat rizə verim, sən dana kabinetin baxsıdır, dəyərin, dana deyirəm. Söz, sakit durun, vaxtımız azdır. Hay can, de. Şəmmət, bura bir adam otusturun, nənə sən, bu öldürdü mə, bunu. Qoy, qonaqı dəvət edin, dana. Deyirəm, danışmayacağım. Əvvəllər məktəblərdə zətdə belə dava da düşəndə sinifin şefləri olurdu. Dana gəlirdi belə, sinifin qabağı edirdi, söhbətcə da həll edirdi, dana. Bizim show biznesimizdə belə şefi var, dana. İcazəniz dana, onu bura dəvət edeyim. Çoxları ona Bolad Ələmdar deyir, Mimat deyir, Abdülley deyir. İcazəniz onu dəvət edeyim. Manaf qabqandı, Manaf ağayıb, gələ bana! Vay, mala! Sənə qada qalım, lay divan, lay divan. Bana, mağa bir vəkil, mağa bir vəkil, bu məni öldürür, vəkil. Sən xatalısın, o tarafa dur. Qaldım, gördüm nə dedi, oğul de... Açar! Xəbər tuturum canım, alın ver görünmə. Sən də alın ver görünmə. Gəl bura, gəlin bura, gəlin bura. Bana bax, heyvan götürdü, işi götürdü, bax, görsən. Deyirəm, Amarov qaqam, bu nədir, başın toleram qarışır. Bu cavanları yaddan çıxardıbsan, hara baxsan sən? Yox, Şəmmət. Bunlara nə bir qulaq vurması vermişsən, nə bir asakalıq eləmişsən bunlara? Şəmmət, sən, o bəzi aparıcılar var, ağzını danışığın bilmir. Sən də o aparıcılar kimi ağzını danışığın bilmirsən. Ya o ağzını danışığın düzət, ya da manaf düzəldə yey onu. Biz deyin, gəlin görün bura, gəlin bu tərəfi kesin. Mən, sən... Bu nədir, ay manaf, nə bənövşə, bənövşə vuruşsam.
Ala Şahin. Necəsən? Ala heç nə, bekarçılıq. Altında maşınım var. Gətir onu qoş Santuray taksi parkına. Ha. Pul qazan da. Dayanmayan sifarişdə 7-24 texniki dəstək. İstənilən vaxt balansından pulun çıxarılması. Buraxılış kartlarının təmin olunması. Düşən yox. Sənə reklamın icazəsi və reklamın vurulması. Düşən yox. Sən öldü, mən vurdurmuşam da. Ala onda mən getdim. Hara? Santurayda. Düşən o. Düşən yox. Dava, uğurla. Sponsorumuz şasi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şasi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz şasi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şasi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Buyur bazı, axır ki istədiyimiz boyanı aldıq. Hmm. Permolitin Permomax boyaları. Məhz nə görə seçimin sənin bu boy oldu? Hə. Birincisi, bu boyalar Türkiyə istehsalıdır, antibakteriyaldır, suya davamlıdır, içəri hava buraxır. Kimyəvi qatqısı yoxdur, day bunun artıq nə almalıyam? Əla! Zəhmət olmasa mənə bir yana çay ver də. Bu ustalarında bu çay istəmək olmasa da, amma sənə bir istəkan çay düşün, məhz bu boyaya görə. Sağ ol, ay bazı, əsəbləşmə, ərsiz adamsan, yer çay gətir. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, qutusu olan fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Ha. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Səmə, kişi sənə söz dedi. Gülməli deyildim, mənə gülməli deyildim. Mən deyiləm, çox gülməli idi. Ağzıqa gələn danışma, ağzıqa gələn danışma. Mən sənə aparım, soğmayayım da, may baxın bagajına. Mən yazıq nə dedim? Keç, istəyəm bir anda, keç. Mən deyərdim ki, Manav şov biznesinin laqapetidir. Gəl, məni görmə. Gəl bura, çək gör. Haca. Nə deyirsən? Onunla ilə tut, onunla ilə tut. Gəl görüm bura. Qəbər görmə. Qaşıq, qaşıq. Dayan, dayan, dayan. Kuşladım, dayan görüm, dayan. Qəbər görüm. Sən gəl, Malım, sən qədər qalın. Sarı bülbül, yeri gedir oğlum. Qaşıq verin gedin. Laqafet. Sən kes ora, sən kes ora. Mən yaxşı, yerimizi dəyişəm. Sən gəl bura. Nə deyirsən? Malım, sən mənim böyük qardaşım. Laqafet nə deyirsən? Yox, laqafet mən qələt eləyərəm mən. Laqafet deyərəm. Bu dediyi danışıq düzəldən adamlara laqapet deyirlər də. Ağzına gələni danışma. Boş üstü. Keç o tərəfə, onun əlindən tut. Keç müəmmə. Keç müəmmə. Onun əlindən tut. Çox qarışdı, abi, heç qarışdı. Gəl o tərəfə. Gəl o tərəfə. Gəl o tərəfə. Bu nədir bu? Ha, sən otur. Mən oturum. Məni düşürdülər. Gəlmir, gəlin görün. Sən. Yaxşı. Sən bir dənə bana bir şey verin, şöyle bizi vur keş. Bu veriş olmadı, Barış müəllim. Olmadı bu. Abi görək nə olacaq. Elə bu uşaqları gəzinti aparıb. Bu nədir? Kim bunlar? Mübariz də mənim qardaşımdır. Mübariz də mənim qardaşımdır. Pünhan da mənim balaca qardaşımdır. Mən bu söhbəti canım bura görüm. Ya gəl getdik. Mən bu söhbəti eşidən kimi mən o saat gəldim. Mən burada yox idim. Mənə deyən kimi dedim, mənə dedilər bəs belə manav, belə bir söhbət var. Dedim mənə o söhbət nə söhbətdir ki, manav yoxdur o söhbətdə. Bəli, bəli, bəli. Manav şov biznesdədirsə söhbət ola bilməz. Manav əli o bırax rahat danış, istəyirsən belə. Yox, yox. Manav şov biznesdə olmasa, qıraqda olsa, onda söz söhbət ola bilər. Bəli. Başqa cür söz söhbət ola bilər. O saatdan mən də gəldim, gəl bura. Getdi gənə. Çatdıramadım, deyəm dəqiqə. O saatdan mən gəldim, görüm nə söhbətdir, bir sən nətərdir. Mən Mübariz, mənim balaca qardaşım. Sağ ol. Mənim balaca qardaşım. Sağ ol baş. Qəzənfər, mənim kiçiyimdir. Haqqada qalırım, lan nə deyirsən? Yəni, bunlara əri kim çatır, Şəmmət? Bizim başladı onu, mən bunlara əri kim çatır? Mən də ona görə gəlmişəm ki, bu söhbət nədirsə, bu var, bu söhbət əldə edir. Bəli. Bu söhbət şişməməz. Sən qada qalırsan. Sən nə alırsan, sən kim vurur bu? Ha? Onun kim vurur bu? Niyə doluqdun, şeylədən ədvi danışsan, dərdini deysə? Ben sən işim vuranmaz, otur burada, otur. Bana fəm, mənə çox sıxır bu, imkan vermir yaşa bak. Ot gör. Nəsə, indi istəyirəm, ilk sualımı bizim bu qocaman müğənniyə, Qədəbərə sual verim. Sağ ol. Qədəbər, bu 5 ildə biz eşitmişik ki,
bu prodüserle siz bir evde yaşayırsınız. Ben buna koşulandan sonra. Bak reytingim düştü. Hürmetim düştü. Evimde söz söhbət düştü. Düşmemeye mümkün de öldü. Söz söhbət düştü. Ben izah eləyemedim sonra ben oldum sen. Depresiyaya düştüm. O anında fişirzat da aynımdan şalvaraydan hamısı düştü. Bak bak buna koşulandan. Dedim de. Mən cəhənnəmi yaşadım, Utan! Adı sen ne gündeydin? Sen toylara çağırmamalıydın seni. Seni bir defa seni toya çağırmırdı. Ancak qohumları çağırdı seni. Boş-boş seni pul verip seni oxutdurdular seni daşıma kadar. Elinde qabal kafelerin qabağında otağından çıxıp bu bir kabinete girirdin. Həyin qazıksan sen, seni mən adam elədim. Laf da yaxşıydı. Adam elədim mən seni. Elə xoşbəxt idim o kafelerde. Elinde qabal düşmüştü otağa. Hiç bilmirdim otaqda kim var. Bu sanda. Yemişmək işledim, gördüm ki orada qaynaşma getdi. Qabalı götürdüm, tık tık girdim içeri. Babanın balaları, ha gözümü yumurdum, ağzımı açırdım. Bir daha dedim ki, 27 manat bu cibimdə, 31 manat bu cibimdə. Heç belə vecibə də öldü. Kafe pişikləri kimi. Nədir? Kafe pişiyi sənin əzizlərin de ha. Hədi yaxşınlar ha. Kafe pişikləri kimi tutuşdum. Qadanlar, söhbət edeyim, mən buradayım. Ora gəlməyin, nə mən? Heyf mənim əzizətmə. Qadanlar, qadanlar, sizin söhbətiniz burada, mən baxıram ki, boş odurum. Saç yol deyə gedib çıxayaq. Qoyun biz söhbətimizi həll edək. Durumdan ora girək çox qaldı. Gəl, gəl, gəl. Nə oldu bu? Çatdıramadın, dəndən gəl. Gəl, gəl, şuradan gəl. Yəni biz bu söhbəti həll eləməliyik. Biz bir dənə siz öpüşün, öpüşün. Hələ öpüşdük də bayaqdan. Bə, öpüşün. Hə, sən. Səndən də öpüş. Mən də səni öpüm. Gəlin bura. Gəl, getdi. Hay atonun iş. Yəni siz danışın görüm. Nə tər olub, söhbət nədir? Məni də söhbətə kurs edin. Mən bu söhbəti həll edim, çıxım gedim. Çünki mənim işim var, verişlərə gedəcəyəm. Nala fəndi, sən qad oyaq. Mən bilim nədir? Çünki mənə söhbətin əvvəl oldu, mənə bəsimdir. Mən qorxmuram, Nala fəndi. Mən hamısını deyəcəm, qorxmuram. Qorxmuram. Gəl açıq danışaq. Qaqa, mən buna zəhv vururam. Buna zəhv vururam, deyirəm toy var. Ha, toy var. Neçə gəlsin? Deyir 4000. Deyirəm oradan ma, nəsə keç də, ma keç. Deyir prodüserimdən danışım. Ay sağ ol. Ay mən 30 ildir mən bu sənətdəyəm. 30 il. Yox. Varız. Buna nə deməkdir? Sən burada gözə sap buraxsan bura. Yox. Nə qardım? Yox, başa düşürəm. Sən burada sap buraxdın. Manaf deyirsə buraxdın da. Burada yo, var. Sən burada sap buraxdın. Nə deyirsən? Var deyə bilmirəm. Manaf da 30 ildir bu sənətdədir. 30 ildir. Ha. Sən onu 20 elə. Başa düşürəm. Sən onu 20 elə. Oradan 10 çıxdım. 10 çıx oradan düş 20-yə. 20 ildir mən bu sənətdə. Sən manafla eyni sənətə gedə bilməzsən. Bildin? Öpüm. Öpüm. Qaqa, ya olsun 20 il. 20 il. Deyir ki, prodüserimdən danışıb. Sonra yığıram telefonumu götürmür. Ha, telefonumu niyə götürmürsən? Ha, telefonu... Telefonumu niyə kanına varmışam? Mənə deyir nə qədər keçəcək. Sən deyirəm 500 keçəcək. Ha, mən 500 keçəcək. Deyir 500 keçmə, 1000 keç. 1000 keçib. Sən onu götürüb qoyasın cibə. Ha, kim mən sənə 1000, sənin 1000 lazımdır mənə. Durun, gəlin gəlin. Gəlin, getdik, gəlin. Gəlmərim. Deməli başa dönüm. Bax burada hər ikinizin səhvi var. Mübariz, burada sənin səhvin nədir? Nə? Sən mənə zəng eləməlidir ki, mundanın qiymətini salsın aşağı. Sən mənafa zəng vurmalıydın. Bildiyim? Bəli. Burada plan, sənin səhvin nədir? Başa dönüm. Sənin səhvin odur ki, sahədə qorxu gəlir, sən mənafa zəng elə. Özün bilirsən ki, keçən dəfə sənin əlindən velosipedi almışdılar. Onu gəldim, mən aldım, verdim. Yadındadır, sənin mana bir dəfə bunun yanındadır, topun düşmüşdü qonşunun bağına. Vermirdilər. Gəldim, müəllim mənə dedim, getdim topunu aldım, getdim verdim. Düzdür, qadı oyalım. Yəni, səhvsiz adam yoxdur. Hər ikinci səhvi ola bilər. Səhvsiz adam yoxdur. Bir dənə səhvsiz adam manafdır. Manaf səhv eləmir. Bəli. Manaf bilmədən eləyə bilər. Bildin başını dedim. Bəli. Ona görə də öpüşürük. Yəni öpüşdüyün oldu idi. Lazım deyil. Bu barışın eləyin, bu söhbətlər də tutarsın. Bəs salam. İndi öpüşmüşdük, 2 dəqiqə döyürük. Ha, yəni bunu barışın, öpüşün görürsün. Nice. Geçsin. Salam da qurtardım da. Manafsız olmur da. Manaf müəllimin. Nə söhbət oldu? Mənə deyin, mən gəlim söhbəti həll edeyim. Oldu. Şu. Bir də səs istəyirəm. Qadim Qəzəfər müəllimizə. Qazik. Qazik sənə üçün qazik deyirəm. Qəzəfər, əla deyirsən onu. Nəsə sözün varmı? Ya nə oxumaq istəyirsənsə buyur. Mən bir şey demək istəyirəm. Mən istəyirəm buna kömək eləyim. Mən buna məsləhət verə mənim qulağım çıxmır. İstəyirəm buna səsə verə kim əvvəl kim deyildi oxuya bilmir, qocalıb. İndi mən buna deyirəm ki, təzə mahnılar yazdıraq ki, bütün sarayları partladaq da. Nə bilim, qalmışam. Təzə bir mahnı var, istəyirəm onu manaf oxuyam. Musiqi olmadı da, mən bayaqda gözlədim. Versə başı mənə məndən cəza alsaq sən. Yox. Ha yaxşı. Oxumasa dur oxudana, oxumasa. Yox, çox oxumuram. Ya yaxşı oxudana, yaxşı. Yaxşı oxu. Sağ ol sən mənə. Ya oxu. Manaf da burada. Oxudana, oxudana, oxudana. Manaf mənim musifimdir. De oxudana deyir, qarır deyə. Bax, hamı. Qaşıq. Sən öp bir filan, öpürəm səni. Sağ ol. Bravo! Bravo!
alkışlar. Süper, süper. Çok güllü çamanın bülbülü oldum. Her gülden birini darip kocadım. Ben de çok görmüşem lavleli çaman. Beni aldatmadı her nazi beden. Çaman beni aldatmadı her nazi beden. Ezelden dostluğun zeliliyem ben. Ezelden dostluğun zeliliyem ben. Dost için sinemi garip kocaya yandı. Bravo kardeş, bravo. Malayda gibi. Merhamet hissin. Koy bütün avlamsız kalansın. Yela kadrini bilsin. Yüreğim yumuşaktır. Sandıktan sütten de beyaz. Çat kaşlarını koy nazlı canan da haddini bilsin. Eşkizin önünde eğilme dik dur hürmetin olsun. Yıkılma her hoş söze göre bağışla minnetin olsun. Könlüne değse bir adamın evladı reddileceksin. Töksün gözyaşlarını arkanca kadrini bilsin. Reddele yüreğinden bu gereksiz merhamet hissin. Vay bütün avlam çırşalansın ele kadrini bilsin. Yüreğin yumuşaktır pambuktan sütten de beyaz. Çat kaşların o nazlı canan da haddini bilsin. Reddele yüreğinden bu gereksiz merhamet hissin. Bravo kardeşim. Allah'ım, ben ölüm yeter de sen benim jürümsen, sen benim büyük kardeşimsen, sen benim Müsüfümsen. Aycanı yanmaşa satabilmez. Yok, aycanı yanından... Yok, aycanı yanmaşa satabilmez. Yanından keş. O başkadı, bu başkadı. O sanattı. Çörek vardı bunda, bu mahallede. Tabi oğlan. Aktarsan tabi oğlan, aktarmak lazım. Hadi hanım görüneyim, sen beni bundan, bundan... Baba, sen onun sözünü değmişsen, videomuz var sizin. Sözünü denin, ne ola? Hocam ne derim, ben de gelirim. Gelirsin sen, siz verişiniz devam etseydin. Öyle mi sen, ben gelirim çabuk yemeye. Geden var, geden. Yersen bu. Evet, ben acımışam. Hı? Acımışam yüngül var. Hı? Hı, hem gidelim. Hem sen kadar uyalım. Dağılışak gidelim, maraf yandım. Ha, güzel. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Qızıl qayda, qızıl məsləhət, qızıl xatirələr. Dəyərli nə varsa qızılla ölçülür. Çünki qızıl təkcə bəzək deyil, etibarlı investisiyadır. Şərq bazarına gəlin, istədiyiniz qızılı alın və gələcəyinizə zövqlə investisiya edin. Şərq üslublu abuhavası, genişliyi, keşidliyi, təhlükəsizliyi və rahat parkingi ilə Bakının bütün qızıl satış mərkəzlərindən fərqlənən Şərq bazarı sizi gözləyir. Quda, sən bu qızılın mebellərini göndər. Oğlum mənə deyir ki, ata, evlənməyə marağım itir. Marağ itirəmi? Bilirsən Quda, mən bu mebelə görə qalmışam, belə ürəyimə yatan, keyfiyyətli mebel tapa bilmirəm. Elə mebel istəyirəm ki, bax, o mebelə görənlər desin ki, bax, bu mebel belə. Onda dur gəl, gedək. Maşınla sən? Yox, piyada. Bax Quda, səni gətirmişəm qardaşdan mebel fabrikinə. Bütün istehsalata öz gözündən şahid ol ki, gör necəli. Öz gözündən, eləmi? Ay, soğudu, mənim gözümdən yox ki, gəl. Yox, baxaq da, heç. Bax Quda, bax bu ərazidən qonaq mebelləri,
ofis mebelleri, kasaxana mebelleri, bank mebelleri. Bak bunlar burada istehsal olur. Mətbəx mebelleri de var, elə mi? Bak işte bak, bunlar. Elay, elay. Gəd alın da. Bak, Quda, fabrikin bütün mebellerinin taxta işleri burada görülür. Sol stul, kreso da elə mi? Qapılara kimi. Yox, ah, belə. Bəs nə, gəl bura. Bak, Quda, özün məktəb direktorusun. Bəli. Lazım bəli. Olsa stullar, partalar məktəb üçün təşkil edərik. Məktəb üçün, lise üçün elə mi? Hə. Yox, belə, belə, belə. Gəl bura. Bak, Quda, burada yumuşak mebellerin üzülənməsidir. Divandı, kreslodu, ofis kreslolarıdır, hamısı. Özü təmiz dəridir, elə mi? Ha, ha, ha. Belə. Hələ belələr çoxdur. Gəl. Bak, Quda, görürsən, bak. Bunlar səhiyyə mebelləri. Hazırlanıbdır. İndi sifariş olunan xəstəxanaya göndərəcəklər. Keyfiyyət də bax belə. Açsın. Gəl. Bax, Quda, hər bir sahə üçün mebel istehsal olunur. İstəyir bax ev üçün olsun. Bəli. Otellər üçün olsun. Bəli. Bax, bağ üçün olsun. Şallıq saraylar üçün olsun. Bəli. Buna bax, qızılı metal. Bəli. Damat bunu xaricdən gətirir. Ama kardeşler ne bir xaricə göndərir. Deyirəm Quda, onda mən gedim dəvətnaməyə yazmayın. Bax, bu iş oldu indi, belə, belə. Salam xanım, mən uşaqlara Avropa turu söz vermişəm. Amma normal nə təyərə tapa bilirəm. Bir də görürsən, təyərə tapıram, otel tapa bilmirəm. Onu necə eləyə bilərəm? Baku Uludağ Travel'la səyahət etmək çox asandır. İstər ofisimizə yaxınlaşmaqla, istər Ulduz 22-27 nömrəsindən əlaqə saxlamaqla, ölkəmizdə bir yenilik kimi BHT AZ saytına getmək istədiyiniz şəhərləri və tarixləri seçirsiniz. Sayt sizə avtomatik səyahət paketini təqdim edir. İndi siz buyurun, hansı ölkəyə səyahət etmək istəyirsiniz? Xanım, onsuz da mən qiymət axtarıb baxmışam. Baxdıqlarımın içində ən sərfəli qiymət sizdədir. Onda mən gedim evə. BHT AZ saytinə girim, oradan öz seçimimi eləyərəm. Oldu. Olur, çox sağ olun. Nə gözəl, nə gözəl. Ofis saytın yeni açılmış kitab ofis sayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofis sayt mağazasında sizin zövqünüzə uyğun çeşid-çeşid kitablar sizi gözləyir. Buyurun kitab ofis sayta. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün dükanlarda var. Var. Doğrudan. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük kutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, kutusu olan fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Gördün. Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şassi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şassi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şassi, illərin təcrübəsi. Və sonda istəyirəm dostlar, ayrılmazdan əvvəl bizə əziz olan, doğma olan insanlar, hamımız doğmasız, amma belə deyək də bir çox bizə yaxın olan insanlar var. Bu gün də həmin gözəl insanın, gözəl ananın ad gündür. Bizim Cavidan Novruzun gözəl anası. Sizi təbrik edirik. Almışdıya. Kocaman xanım, xoş gəlmişdir. Təbrik edirik sizi. Allah sizə can sağlığı versin. Amin. Yaxşı ki varsınız. Siz bizə böyük bir ustadımızın yadigarısınız. Mən sizə ilk öncə təşəkkürümü bildirirəm ki, Cavidan Novruz kimi gözəl bir oğul böyütmüşsünüz həqiqətən də. Sağ olun.
babamıza oğul, bizə də qardaş böyütmüşsünüz. Və əsrət bir şey vurğulayım. Bu 5 il ərzində ilk dəfədir ki, anam komediyaxanaya gəlir bugün izləməyə və o mənə söz verib ki, papamdan sonra həmişə mən oynayan səhnəcilər gəlib izləyəcək. Həmişə baxacaq. Və təbii ki, ustadımıza da Allahdan rəhmət diləyirik. Ruhu şad olsun, ruhu bizləndir. Çünki özü sağlığında ustadımız komediyaxananın böyük bir azarkeşidir və həm də bizə böyük bir dəstəkçi idi. Ruhu şad olsun ustadımızın, sizə də Allahdan sağlığı versin. Qəmli, əstəğfurullah, yox, biz anadan qarşıda baş əyirik. Qəmli notlara kökləməyək, neçə yaşlı olur? 19-u tamamladıq, hə? Alqışlayaq anamızı. Və dostlar, bir gözəl xəbər edeyim ki, xüsusilə də Sumqayıtda yaşayan komediyaxana azarkeşləri. Biz inşallah Sumqayıtda gəlir. Nə vaxt etsə, may ayının 25-i, 26-ı mütləq sizdən görüşürük. Sumqayıtda, haradaydı bizim konsertimiz? Kimyasılar sarayı. Ha, çox sağ ol, xədəmək, təşəkkür edirik. Minnətdarım, çox sağ ol. Başqa nə qoyulur? Var mı? Burdayıq. Kimyasılar sarayında inşallah möhtəşəm konsertimiz olacaq. Biletlər artıq satışdadır. iTicket azar, belə deyək, tıklamaqla, daxil olmaqla sayta onlayn şəkildə biletləri əldə eləyə bilərsiniz. Əziz Sumqayıt, bol-bol güləcəyiniz o möhtəşəm günü qaçırmayın məncə. Yerlərimiz də məhduddur, elə günümüz də məhduddur. Ona qədər Sumqayıta səslənirik, sizi gözləyirik. Bu belə. Və sonda istəyirəm ki, təşəkkürümüzü bildirək. Bizə bayaq qeyd etdim, qoşulan dostlarımız var, özləri də bugün buradır. Kamal məhəm, sizə alqışlayırıq, xoş gəlmişsin. Master Tools dostlar, bizim yeni dostlarımızdır. Və dostlar, sizlə sağollaşırıq. Sonda bir sözümüz var. Yenə öz saatımızla, öz vaxtımızla sizlə görüşmək müddət. Çalışın, salamat qalın. Sağ olun.